Nöbeti reklam gelmemiş ben bu seyirinde. Çok haşeli bir reklama kadar biz bunu demeli, dikkat. Ben aslında hiç demedi son 12 ile birinci sefer kağızdan nefret kılım. Bu hem işin çokluğundan hem de değişikliğin çokluğundan real gelir. Ve bilirsiniz tüm güne bakanda mütemadi olarak avtobüsların hattında olan değişikliğinden bağlı malumat vermiştim. Ama bu siyahıda olan değişikliği yalnız 3 istikamette olan değişikliği ve 1. Avrupa oyunlarının açılış ve bağlanış merasimlerine ait olduğuna göre ben istedim bu siyahını okuyayım. Yani sabah bu siyahda marşrutu olan avtobüsler, belediyede vatandaşlar bunu sabah çıkıp hattı görmeyebilirler. Ona göre de buradan okumak istedim bunlara eğer icazenizle. Demeli Zabrat Maştağı istikametinden məlumat budur ki 107-131 mən aramla oxuyuram ki hamı özündə qeyd edə bilsin 107-131-172-173-189 nömrəli marşrut xətləri Mehdiyev, Bakıxanov qəsəbəsi, Əfəndiyev küçəsi, Neftçilər metro stansiyası, Rüstəmov və Əliyev küçələrinin kəsişməsindən təşkil olunacaq. 139-148-163-166-198-204-216-217 nömrəli marşrut xətləri, yenə də Mehdiyev, Bakıxanov qəsəbəsi, Əfəndiyev küçəsi, Şərifli küçəsi, Mirzəyev, Qaraqarayev prospekti, yəni o birinci yol deyirlər buna, Köhnə Nizami rayon məhkəməsinin qarşısına qədər təşkil olunacaq. 62, 40 və 105 sayılı marşrut xətləri Sabunçu stansiyası, Əsədullayev küçəsi, Bakıxanov qəsəbəsi, Mehmandarov küçəsi, Sülh küçəsi, Neftçilər metro stansiyası və sonra indiki mövcud xətti ilə hərəkət eləyəcək. 55 nömrəli marşrutun xətti isə Sabunçu stansiyasından gəlib birbaşa Mehmandarov küçəsi və sonrakı mövcud xətlə hərəkət eləyəcək. O ki qaldı 93 sayılı marşruta, həmin marşrutun xətti müvəqqəti olaraq ümumiyyətlə dayandırılır. Bəli. İndi ikinci istiqamət Mərdəkan, Buzovna, Qala və Bülbülə qəsəbələri istiqamətindədir. Burada 100, 101, 136, 141, 150, 160, 171 və 187 nömrəli marşrut xətləri Mərdəkan şosesi, Heydərliyə prospekti, Zıx beton yolu, Gəncə prospekti, Həzi Aslanov metro stansiyalarına qədər təşkil olunacaq. 116 nömrəli marşrutun xətti Heydərliyə hava limanı və Zıx beton yolu, Nobel prospekti, Cəlilov, Səfərəliyevə 28 may küçəsi, yəni Səməd Vurğun bağının yanına son dayanacaq olmaq şərtinə təşkil olunacaq. 184 nömrəli marşrut xətti Bülbülə qəsəbəsi, Bakıxanov qəsəbəsi, Əfəndiyev küçəsi və Köhnə Nizami rayon məhkəməsinin qarşısına qədər. 214 Bakıxanov qəsəbəsindən gələcək 8-ci kilometr bazarına qədər. O ki qaldı Ziyabinyalov prospekti istiqamətində. Orada da 4 marşrutun xəttində dəyişiklik var. 11 və 36 nömrəli marşrut xətləri Qaraqarayev prospekti və Əliyev küçəsi, Abbasov, Manafov, Qaraqarayev prospekti və sonra öz mövcud xətti ilə geriyə. 82 nömrəli marşrutun xətti müvəqqəti olaraq dayandırılır. 207 nömrəli marşrutun xətti isə Binə Ticarət Mərkəzindən Dairəvi Yol Moskva prospekti, Mustafayev Ziyabinyalov prospekti, Atatürk prospektinə qədər təşkil olunacaq. Yəni görürsünüz burada təxminən 30-dan artıq marşrutun xəttini dəyişirlər. Bu yalnız 1-ci Avropa oyunlarının açılış və bağlanış günlərinə aiddir. Yəni iyunun 12-si və iyunun 28-də vətəndaşlardan xahiş edirik bunu anlaşıqlı qarşılasınlar, çünki avtomobillərin hərəkətinə böyük məhdudiyyətlər olacaq. Müxtəlif dövlətlərin rəsmiləri, başçıları bura gələcək. Ona görə də yolların yəni bağlanması bu təbiidir. Təbii ki, təbiidir.